Fransada keçirilən prezident seçkilərinin birinci turunda gözlənilməz nəticələr müşahidə olunub. Azərbaycana qarşı Qarabağ bəyanatı verən Milli Cəbhə Partiyasının lideri Marie Le Pen prezident seçilməyə çox yaxındır. Reuters agentliyinin Fransa Daxili İşlər Nazirliyinin məlumatına istinadən verdiyi xəbərə görə, birinci turun nəticələrinə əsasən keçmiş İqtisadiyyat Naziri Emmanuel Macron 23,75% səslə birinci, Marie Le Pen isə 21,53% səslə ikincidir.